Vallahi hiç bilmirəm kimi günahkar görürüm. Bir dəfə görürdüm Narodny Frontı, Rusları. Başa Rusları. Bunu günahkar vallahi dövlət bilər. Günahkar heç bir günahkar işğalçı qüvvələr. İşğalçı qüvvələr, erməni işğalçı qüvvələrdir. Mən bilirəm ki, torpağımızı alacaq. Nə vaxt alacaq? Tezlik də alacaq. Bu çox belə mürəkkəb məsələdir. Günahı bu insan, bu millətin taleyində. Çünki bizim millətimiz heç vaxt azadlığın dadını bilməyib. Bilən də deyir. Alıb satanlarla. Alıb satanlar deyərkən kimləri nəzərdə tutursunuz? O vaxt kimlə satı o hamısı bəllidir də. Çox dərin. Etə politika. Belə şeylərə. Ona heç kiri deyə bilmərik. Hər halda yenə İlham Əliyevin Allah canına sağlıq versin. Çox yaxşı hökumətdir. Nə lazımdır insanlar üçün hər şey eləyib artılaması ilə. O da haçansa vaxtı gələndə onların köməkliyi ilə mənə gəlir. Şey 14-cü ildə alınır ki. Günahkarı hər halda mən Rusiyanı günahkar sayıram. Post-Sovet ölkəsi. Çünki yəni bu regionda olarsız bir şey eləmək mümkün deyil. Yəni hər bir şeydə onların bir barmağı var. Barmağı da olmasa dırnağı var. Nə bilim, vallahi İlham Əliyev o qədər çalışır bundan ötürü. İstəyirlər ki, sülh yolu ilə həll eləsinlər. Yəni, müharibə olmasın, ölüm itim olmasın. Ancaq biz ümid edirik ki, tembol indi seçki qabağıdır. Yaxşı olar, tırpaqlarımız qayrı. Günah. Bəlkə də bu prezidentimiz, ümumiyyətcə onun ətrafı biraz güclü hərəkət eləsə, yaxşı işləsə, bəlkə də ala bilər. Vallahi nə deyə bilərəm? Heç, mən özümlə qaçqı kimi ki sayılım. Özüm ağdamlıyam. Amma neyiniyək? Hökumətdən çox şaşırdı. Hökumətdən çox şaşırdı. Başqa neçə deyə bilmərəm mən. Dövləti görürəm ki, dövlət elə bilmir də, bacara bilmir onları. Ya Rusiya, Rusiyadır, Rusiya qoymur, ya başqası kimi ola bilər? Sola cavab verir bilmərəm mələk. Nə bilim, aydın deyil, çətindir. Günahkar böyük siyasət dövlətləridir. Vəssalam. Biz özümüzük. Çünki bacarmırıq torpağımızı almağa. Ermənilər. Satqınlar. Ermənilər çox yiyiblər axı bizdən götürür ona görə. Mənim olsa, mən birinci gedirəm. Valla. Ben de yoldaşla gəli danışıram, deyirəm, mən olsa mənədir. Hamı gedməliyik, hamımız. Kakadin, Ruslar demişkən. Xanım, bu elə böyük bir problemdir ki, yəni ki, Rusiyanın Azərbaycanda olan maraqları nə vaxta qədər, yəni təmin olunmayana qədər bu müharibə uzanacaq. Allah bilir. Mən nə bilim ay qızım. Allah, Allah qoysa razı olur, yaxşı olar. İnanırsınız dayıma. Bəli, nə inanmıram ki, öz prezidentimiz Allah qoysa çalışıb alacaq da. Özümüz alacaq, ancaq özümüz. Bilsəm, müharibə ilə həll olunan məsələ müharibə ilə həll edilmək lazım. Həmin düşmürlər üstünə, üstünə düşsələr alırlar, istəmirlər. Yəni hakimiyyəti günahlar. Sözsüz.